27 yanvar Leningrad mühasirədən tam azad olunmasının 75 illiyini qeyd edir. 1944-cü ilin bu günü Leningrad cəbhəsinin hərbi şurası Leningradın mühasirədən tam azad olunması barəsində hərbi mətni radioda oxudu. Axşam demək olar ki, bütün şəhər əhalisi bu hadisəni qeyd eləmək üçün toplardan açılan yaylım ateşini sevinc və həyəcanla seyr eləməyə çıxdı. Leningradın blokadadan azad olunma günü Leningradlılar üçün xüsusi bir bayramdır. Azərbaycan nümayəndə heyəti də Leningradın faşist mühasirəsindən azad olunmasının 75 illiyi ilə əlaqədar Piskaryov xatirə məzarlığında keçirilən tədbirdə iştirak edir. Hər il olduğu kimi bu ildə Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu, ölkəmizin Sankt-Peterburqdakı baş konsulu Sultan Qasımov, Azərbaycan diasporunun rəhbəri Vaqif Məmişov, diaspora üzvləri və gənclər təşkilatı bugünkü anım tədbirində iştirak etdilər. Nümayəndə heyətimiz Piskaryov Memorial Məzarlığında Əbədi Məşal Kompleksinin və Ana Vətən Abidəsinin önünə əkdillər qoydular. Sonra məzarlıqda Leningradın azad edilməsi uğrunda vuruşlarda həlak olmuş Azərbaycanlı döyüşçülərin xatirəsini əbədiləşdirən lövhəni ziyarət edib önünə tər çiçək dəstələri qoydular. Piskaryovski qəbristanlığında demək olar ki, 100 minlərlə insanlar ilə yaşayırlar bizim qəlbimizdə. Böyük vətən müharibəsində 41-45-ci illərdə vətəni Sovet hökumətini qoruyub saxlayıblar. Ballarımız sanki xoş günlərə çıxıblar. Biz Azərbaycan diasporuna yığışmışıq bura. Bu qəbristanlıqda hər il yad edirik. Ondan əlavə burada çoxlu azərbaycanlılar vətən uğrunda öz canlarını veriblər. Azərbaycan diasporu həmişə gəlib hər il burada yad edir. Hər bir millətin burada öz mövqeyi olubdu, bu vətəni, Sovet dövlətini qorumağa öz mövqeyi olubdu. Ona görə hər bir millətin öz necə dərlər, pristayitiyyələri gəlib, bugünkü günü doğrudan da ki, minlərlə insanlar gəlib və öz vətəninin qəhrəmanlarını yad edirlər. Mən hamısına xalqımızın adından, Azərbaycan xalqının adından, Azərbaycan prezidentinin adından, biz burada yaşadığımıza görə hamısına baş sağlığı veririk. Allah rəhmət eləsin. General konsulsa, fasol bizim Azərbaycan Rusiyada hansı ki, bu lövhəni təzədən təzəliyiblər. Bugünkü günü Polad Bülbüloğlu burada da Azərbaycanı pristavit elə, elə də general konsul Azərbaycana Sultan müəllim, elə də bizim diaspor hansı ki görürsünüz bir yerdə burada hər il buradan gəlib yad edirik. Hamısına Allah rəhmət eləsin. Ziyarət iştirakçıları Piskaryov Memorial Məzarlığının yaxınlığında yerləşən Müharibə Uşaqları abidəsinə tərəf üz tutdular. Bu abidə 2013-cü ildə Vaqif Məmişovun şəxsi təşəbbüsü və vəsaiti ilə uzaldılmışdır. Sonra ayaq üstə də olsa ziyarət iştirakçılarına diaspora adından isti çay və qəhvə ilə şirniyyat ehsanı verildi. Leningradın blokadası 1941-ci il sentyabrın 8-dən başlayaraq 900 gün davam edib. 1943-cü il yanvarın 18-də şəhərin blokadası yarılıb, lakin şəhər blokadadan tamamilə 1944-cü il yanvarın 27-sində azad edilib. Rusiyanın Sankt-Peterburq şəhərində Saray meydanında Leningradın faşist blokadasından tamamilə xilas edilməsinin 75 illiyi münasibəti ilə hərbi parad keçirilib. Paradda 2500-ə yaxın hərbçi və əfsanəvi T-34 tankının rəhbərlik etdiyi hərbi texnika iştirak edib. Спроектированный на базе сивильного танка Т-34.
в условиях применения ядер. С Ленинградским днем победы! Невана сахилларыннан Live TV için Физули Цавадзаде ve Afgan Ahmadov.